Salam hörmətli YouTube və TikTok izləyiciləri, sizləri yenidən xoş gördük. Bura Gəncə şəhəridir. Gəncə şəhərində Məsəti qəsəbəsində, yəni Seviş qəsəbəsində 4 sot torpaqda böyük bir zalı, eyni zamanda 2 böyük otaq olan, bax qarşıda gördüyünüz belə bir həyət ev satılır. Hal-hazırda mən zalında yerləşirəm, hündürdür. Bax necə görürsünüz bu cürdə var. Polları möhkəmdir, kürsülüdür, 2 qat kubiklə hörülüb. Deməli bu zalın ölçüsü 9-un 4-dədir, otaqlar isə 7-nin 4-dədir. Gördüyünüz kimi içərisində olan barıda deməli 2 qat kubiklə hörülüb. Bax buranın polu taxtadır, ancaq bunlar taxta deyil, möhkəm materialdır. Sənədi ilkin sənəddir. Ev sahibinin deməli öz adınadır. Özləri vaxtilə bu deməli bir zal 2 otağı özləri tikib. İndi isə deməli mən sizə otaqlardan birini göstərirəm. 7-nin 4-dədir. Bax bu cürdür, necə görürsünüz, hündürdür. Qiyməti 53 min manatdır. Qiymətində bir balaca razılaşma olmalıdır. Ümumiyyətlə razılaşma olmalıdır. İndi isə ikinci otağa keçirəm. Bildiyiniz kimi bax bu deməli ilkin sənəddir. Sənədin bələdiyyə torpağıdır. Ancaq onu da deyim ki, yəni ancaq etibarnamə yolu ilə satılır. İndi isə ikinci otağı göstərirəm. Bax ikinci otağında polu möhkəmdir. Bax buranın da ölçüsü 7-nin 4-dədir. Necə görürsünüz, bu cürdə videosu çəkilir. Deməli bu həyət evi Məsəti qəsəbəsində yerləşən 21 nömrəli məktəb Safsim aşağı tərəfində yerləşir. Burası zalıdır. Zalı 4-ün 4-dədir. Mətbəx mebeli evdə qalır. Hal-hazırda yenidən mən sizə zalını mətbəxini göstərirəm. Bax buranın ölçüsü 4-ün 4-dədir. Deməli bax təzə işləyən 16 nömrəli marşrutun keçdiyi yoldan, asfalt yoldan, mərkəz yoldan bu həyət evinə qədər olan məsafə maksimum 50-70 metrdir. Bax bu ərazi ümumiyyətlə Atido deməli təmirlidir. Razıvalkasını görürsünüz, bu ərazidir. Qarşıda isə hamamını görmək mümkündür. 2 tonluq su bakı var. İstilisimi 2 minutkadır. Bax bu deməli hamamından evə qədər, bax evə girişə qədər, zala qədər olan məsafə. Bax bu məsafəni mən sizə göstərirəm. Hal-hazırda 2 metrdir. Bax deməli hamamın qapısı, zalın qapısı 2 metrdir. Bax belə bir həyət evinin qiyməti 53 min manatdır. Qiymətində bir balaca razılaşma olmalıdır. Məhəlləsinə maşın daxil olur. Bax bura deməli darvazadan giriş hissəsində yerləşirəm. Burada bax bura deməli məhəlləsidir. Bu cür necə görürsünüz. İnsə evin üst hissəsini sizə göstərmək istəyirəm. Bax üst hissəsini görürsünüz. Bax necə görürsünüz, bu cürdə var. Gördüyünüz kimi hər bir xətlər çəkilib. Qarşıda əldamını görmək mümkündür. 4-ün 4-dədir. Deməli hamamın altı, bir də ki mətbəxin arxadakı otaq alt hissələri badvaldır. Bax bura deməli bağçasıdır, bu cürdür. Üç tərəfdən kubiklə hörgüsünü görürsünüz. Bir neçə ağac növ var. Qiymətin 53 min manatdır. Qiymətində razılaşma olmalıdır. Sizlərə uğurlar.